Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə sınaq 12-nin həllini izah edəcəyəm. 1-ci tapşırıqda bizə verilir. ABCD paraleqram. Həmin paraleqramın tirəmlərlənm bölənləri E nöqtəsində kəsişir. Təm bölənlər E nöqtəsində kəsişirsə, bu bucaq bu bucağa bərabərdir, bu da buna bərabərdir. Deməli, adlandıraq ABCD. Bunu da E nöqtəsi götürürük. Təmbölərin kəsişmə nöqtəsində 90 dərəcəli bucaq altında bir-birinə kəsişir. Həmişə belədir, yəni paraleqrama aiddir bu. E, AY-ni verir bizə 2√3. YD-ni verir bizə 2. İndi baxıram, burada nəyə? Mən burada təmblən olduğunu bilirəm. Və bax bu göstərdiyim bucaqla bu bucaqda çarpaz bucaqlardır. Deməli bunlar da bir-birinə bərabərdir. Onda burada bərabər yanalı üçbucağa alınır. Bərabər yanalı üçbucağın yan tərəfin A götürürəmsə, onda bu tərəfi də bərabər olur A-ya. Paralleqramın qarşı tərəfləri bir-birinə bərabər olduğuna görə bu A-dsa, deməli bura da A-dır. Eyni qayda ilə burada bu bucaq bu bucaq Bu bucağa bərabərdir təm bölən olduğuna görə və bu bucaqla da bu bucaq çarpaz bucaqlar olduğuna görə bərabərdir. Onda deməli bu üçbucaqda bərabər yan üçbucaq olur. Yan tərəfi A-dırsa, digər yan tərəfi də A-ya bərabər olur. İndi baxıram üçbucaq AED-yə. Həmin üçbucaq AED düzbucaqlı üçbucaqdır. Burada Pifaqor teoremindən istifadə eləyərək AD-ni tapa bilərəm. AD = kök altında 2 kök altında 3-ün kvadratı + 2-nin kvadratı bərabərdir. Bu da elə kök altında 12, 12-yə də 4-ü toplayanda eləyir 16, 16-dan da kök çıxır 4. Qarşı tərəflər bərabər olduğuna görə BC tərəfi 2-dirsə, deməli AD tərəfi də 2-dir. Yəni 2a-nı tapdım 4. Burdan a da bərabər olar 2-yə. İndi P-ni tapmaq üçün Deməli 2, 2 dənə, burada 4, 5, 6 dənə A var. 6 vur A, o da bərabərdir 6 vurulsun 2. 6-nın 2-yə vuranda nəçə eləyir? 12. Deməli paraleqramın perimetri 12 santimetrdir. 2-ci tapşırıqdır. Diaqonallarının tərəfləri Diaqonallarının sayı, tərəflərinin sayından. Deməli biz burada həm diaqonallarının sayı düsturunu bilməliyik. Diqonların sayı düsturu belə idi. N vurulsun N - 3 bölünsün 2. Tərəflərin sayı da N-dirsə, bundan dey 2 dəfə böyükdür. İndi bu tənliyi həll etmək üçün əvvəl hər tərəfi 2-yə vurum. Yuxarını vurub atsam, olar N kvadratı çıxılsın 3N bərabərdir. Bunu da 2-yə vuranda elə idi 4N. Bunu da keçirsəm so sola N kvadratı çıxılsın 7N bərabərdir 0. Natamam kvadrat tənlikdir. N-i ortaq vuruq çıxardaraq tənliyi həll edirəm. Əgər Ə e, hasil 0dsa ya n 0 olmalıdı ya da n bərabərdir 7 olmalıdı. Bizə də tərəflərin sayı aydındır ki, 3-dən böyük oluramış. 3 üç və 3-dən böyük 0 kənar çöktü. Deməli burada doğru cavabımız oldu 7. Bizə də tərəflərin sayını soruşur. 7 olaraq D variantını götürürük. 3-cü tənliklər sistemini həll edin deyir, x + y cəmini tapın. Tənliklər sistemini həll etmək üçün toplama üsulundan istifadə edirik. Bunun üçün birinci tənliyi olduğu kimi yazaq. 3x - 2y = -7-yə. İkinci tənliyin hər bir həddini 2-yə vurum. 4x + 2y = 14-ü. Artıq tərəf-tərəfə toplayanda bunlar eləyir. 7x bunlar islah gedir. Bu da bərabərdir 7-yə. Burdan x = 1 tapıram. X-i burda gətirib yerinə qoyub ikinci tənlikdə x-ə 1 yazmışamsa olur 2 + y = 7, y, y də bərabərdir 5-ə. Və bizdən də x + y cəmini soruşur. 1 + 7 eləyər 1 də 8. E 1 + 5 = 5. 5 tapmışam budur. 1-in üstünə 5 gələndə eləyər 6. Üstəklərliyə baxdım mən. Belə. Cavab oldu 6 A variant. 4-cü. Kvadratın tərəfi neçə faiz artaraqsa sahəsi 96% artsın? Yəni burda kvadratın tərəfini a götürsəm, bunun sahəsi olar a-nın kvadratı. İndi bu a-nı mən neçə faiz artırsam deyir, yəni bilmirəm neçə faiz. Yəni 100%-də x a olsa tərəfi, yəni x faizi artırdım. Onda bunun sahəsi olası 100%-də x vurulsun a-nın mötərizə kvadratı kimi olasız. Deməli, yeni sahəmiz budur. Həmin bu yeni sahədə 96% artıbdı isə, deməli bu bərabərdir 100də 196 əvvəl a kvadratı idi. İndi də oldu 196 a kvadratı. Hər iki tərəfi kvadrat buraya, yəni kvadratə yüksəlsəm, onlar x-in kvadratı bölünsün 10000 vurulsun a-nın kvadratı bərabərdir 100də 90 196 a-nın kvadratı. Hər iki tərəfdən a kvadratlarını ixtisar eləyirəm və burdan x kvadratını tapıram. 10-nu vururam 196-ya, bölürəm 100-ə. Sıfırlarla sıfırlar ixtisar gedir, qalır 196 vur 100. Və burdan da x-i tapanda bunları kökdən çıxardıram. 196 vur 100-dən kök çıxır 14 vur 10, 14-ü də 10-a vuran da eləyir 140. İlk, deməli, ölçümüz bizim 100% idi. İndi artaraq oldu 140%. Deməli, 140-dan da 100-ü çıxıram, yəni qalır 40% artım. Tərəfi 40% artıranda sahəsi 96% artmış olar. Bu da oldu bizim 4-cü məsələmiz. 5-ci. Hiç tərəfi 30 olan düzbucaqlının daxili bucaqları ədəd silsəmələ gətirir. 5-ci. Hiç bucağı 30dur. Onun da öbri bucağı bundan d qədər fərqlidir. 3-cü bucaq 2 d qədər çoxalasıdır. 3-cü bucaq, daha doğrusu, 4-cü bucaq 3 d qədər fərqli olasıdır. Və bilirik ki, dördbucaqlının daxili bucaqlarının cəmi 360 dərəcədir. Burdan tapıram 120 + 6d bərabərdir 360-a. Burdan 6t d = 240-a, d də bərabərdir 40-a. Bizdən də axırıncı bucağı soruşur. 30 + 3 * 40. 120-nin üstünə 30 gələndə eləyər 150 dərəcə. Deməli, böyük bucağı bunun 150 dərəcədir. D variant. 6-cı tapşırıq. Aşağıdakı ədədlərdə medianın Yəni statistik ortanı tapın. Medianı tapmaq üçün bunu biz artan sırayla düzməliyik. Allah rəzası sözləri artan sırayla verib 4 5 6 7 9 9 12 14. Cüt sayıda olanda ortadakı 2 dənəsinin ədəd ortasını tapırıq. Deməli 6-cı testin ədəd ortasında 7 + 9-u bölürəm 2-yə. 16-nı 2-yə böləndə eləyir 8. C variant. 7-ci tapşırıq. 7 Fermtasiyun verir, bir də kombinzon. 4 əsasdan. Yəni 4 çoxluqdan 4 4 üsgəl P 4 çoxluqdan 3 3 üsgəl kombinzon 4 çoxluqdan 2 dənə element. Deməli, burada ki, məsərləni yerinə qoysam, birinci də 4 faktorial, məxrəcdə də onlar 4 - 4 faktorial. İkinci də yuxarıda yenə 4 faktorial aşağıda 4 - 3 faktorial üstəgəl burda 4 faktorial eləyir 2 faktorial 4-dən də 2 çıxanda yenə 2 faktorial bərabərdir saxlayaq 4-dən 4, 4 çıxanda 0 faktorial 1-dir qaldı bizə yuxarıda demə 4 faktorial yox 4 faktorialda 1 * 2 * 3 * 4-dür üstəgəl. Burada yenə 1 faktorial qalır, 1 faktorial, 1-in faktorialı da yenə 1-dir. 4 faktorialda yenə bundandır. 1 vur 2 vur 3 vur 4 üstəgəl burada 2 faktorialla 4 faktorial ixtisar gedir. Surətdə qalır 3 vur 4. 3 vur 4-lə də bu ikisi ixtisar gedir, qalır 6. Bərabərdir. 6 də və 4-ün 24, 24, 48 76.54 Növbəti məsələmiz 20 nəfərlik konfrans iclasından yüzü ingilis dilini 9 İbtidai dostu onun ingilis dilini, 10-u rus dilini, 7-si isə hər iki dili bilir. Deməli 10 + 12 - 7 = 22-dən 7 çıxanda qalır 15 dənə dil bilən. 20 nəfərlikdirsə, bundan 15 dənəsi dil bilir. İndi deyək ki, təsadüf olaraq seçilən bir nəfərin ən azı bir xarici dili, ya ingilis ya da rus bilməsi ehtimalını tapın. 20 nəfərdən dil bilənlər 15 nəfərdir. Ehtimamımız olası 20 də 15, bu da 3-ə ixtis 5 ixtisar gedir, qalır 4 də 3. 4 də 3 isə 0.75, deməkdir. Deməli P bərabər ehtimalı. 10-cu tapşırıqda adi ifadənin sadələşdirilməsidir. Deməli birinci məxrəcə saxlayaq. Deməli 1 tam 9 da 2-dən çıxmalıyam 9 da 4-ü. Bu elə 9 da 11 - 9 da 4. Bu da cavab verir 9 da 7. Bu oldu bizim məxrəc. Surətimiz də 99 da 14-dür. 99 da 14-ü bu 9 da 7-yə bölmək lazımdır. Ona görə də tərsinə çevirib vururam. 7 də 9. 7 ilə 14 ixtisar gedir, 2. 9-la da bu ixtisar gedir, 1. 11 cavab qaldı. 11-də 2. Deməli, doğru cavab oldu. 11-də 2 C variant. Bu məxrəcin cavabıdır, bu da kəsrin cavab. 11-ci testdə verilir bizə. AO şüası deyir, OC şüasına perpendikulyardır. BOD-ni verir bizə 80. 11. Bucak B, O, D beraberdir. 80 derece. B, O, D, 80 ise bu da tam bölendi de. Onda bucak B, O, S beraberdir. Bucak S, O, D'ye o da beraberdir. 80 bölünsün 2, 40 derece. Sonra bize deyir ki bir tane de B, O, D e, data 90. AO OC-yə AO ilə OC perpendikulyar olduğuna görə bucaq AOC = 90 dərəcə. Bizdən də axırda AOD-ni soruşur. Bucaq AOD = 90 + bulan da hərəsi 40 idi axı. 90 ilə 40-ı toplayanda elə 130 dərəcə. 11-ci tapşırıqda 130 A variantı. 11. Qarşılıqlı əcsədətləri göstər. Əcsədətlər yalnız işarəsi ilə fərqlənir. Deməli, -4 4 ilə burdan baxan kimi görünür. 12-də D variantı. Yalnız işarəsi ilə fərqlənir əcsədətlərdir. 13-cü tapşırıq. Çoxaddəsinin vuruqlarına ayırın. Alınan çoxaddələrin cəmini tapın. Deməli, bu 2 dənədən x kvadratının ortaq vuruğu çıxardıramsa x + 2 qalır qaldığına görə bunla deməli bunu qruplaşdırmaq olmaz. Ona görə də deməli nə etmək lazımdır? X kubu ilə biri-bir qruplaşdıraq. X kubu + 1, 2x kvadratı ilə də 2x-i bir qruplaşdıraq. Bərabərdir. Bu 1-dirsə, yəni 1-in kubudur. Bunu kublar düsturu ilə açsam, onlar x + 1, ikinci mötərizədə də x-in kvadratı - x + 1. Bu ikisindən də 2x-i iki çıxarsam, qalar x + 1. Bərabərdir x^1 vuruğu hər içində var. x^1 vuruğunu tapıram. İkinci mötərizəmizdə olar. x-in kvadratı - x^1 + 2x. Bərabər. Birinci mötərizəmiz yenə x^1, ikinci mötərizədə x kvadratı qalır. 2x-dən x çıxanda qalır müsbət x + 1. Deməli vuruqlarına ayırdıq. İndi deyir ki, bu vuruqları ayırdığımızın cəmini tapın deyir. Yəni toplayın. x + 1-lə x kvadratı + x + 1-i toplayıram. Eləyir x-in kvadratı + 2x + 2. Bunların cəmi 10 + 2x. x kvadratı + 2x + 2 B variantı. Əvvəl vuruqlarını ayırdım, sonra alınan vuruqların içindəki çoxhəddləri bir-biri ilə topladım. Qoşu bucaqlardan biri 28 santimetr düzə digərini tapın. Köşu bucaqlar 180 dərəcə olduğuna görə digərini tapmaq üçün 180-dan 28,3-ü çıxıram. 10,3 çıxanda 7, 9-dan 81, burada da qaldı 6, 161,7 dərəcə. Yəni 50, e, Burada qaldı 7, 7-dən 52 çıxanda 5 qaldı, bəli, 151,7 dərəcə. E variantı. 15. 30 ədədini 15% artırsak hansı ədəd alınar? 30-u 15% artırmaq üçün 30-u 100%-də 115-ə vururam. Bu sıfırlar bir sıfırın biri ilə bu sıfırın biri ixtisar getdi. İndi vururam 3-ü 5-ə vururam 15, 1 yadda, 3 1-də yadda 4, bu da 3. Bunu da ona böləndə eləyir 34.5. 34.5 olur B variantı. 16-cı məsələ. Deməli, o mərkəzdə çevrədə CB və CD toxunanlardır. AD 3-dür. CD də 12-dir. Bir də bunu qeyd edin. Çevrənin radiusunu tapın deyir. Tapaq. Deməli, biz bilirik ki, bir nöqtədən çevriyə 2 dənə toxunan çəkilsə, bunlar bir-birinə bərabərdir. Yəni bura 12-dirsə, onda bu da 12-dir bu 12-dir. Sonra radius toxunanla perpendikulyardır. Burada 90 dərəcəli bucaqdır. Və bura 15, bura 12. Buranı tapa bilərm artıq hələ ki rahatlıqla. Deməli yazıram AB bərabərdir kök altında 15-in kvadratı çıxılsın 12-nin kvadratı. 15-dən 12 çıxanda qalır 3, 15 12 ilə 12-ni də toplayanda elə 27 və 27-nin üçə vuranda 81 eləyir. Bundan da kök çıxır 9. Deməli buranı bütöv tapdım, 9. İndi toxunan və kəsənin xassəsindən istifadə edirik. Bu radiuslardır da, bunların içisidir. Bu da radiusdur, bu da radiusdur. Və bütövlə uzunluğumuzu verir bizə 9. Onda bura qalır bizdə. Deməli bunu da məsəl üçün ABCD var. Bunu da K adlandıraq, yazaq belə AK bərabərdir. AK bərabərdir. AB-ni 9 tapmışam da 9 - 2 = İndi kəsənlə toxunanın xassəsinə əsasən yaza bilərəm ki, burada baxın belə. Deməli, toxunanın, yəni AD-nin kvadratı bərabərdir kəsənin uzunluğu ilə çöldə qalan hissəsinin hasili, yəni AK-nın hasili. İndi verilən nə yerinə qoyum? AD 3-dür. Kvadratı elədir 9 bərabərdir. AB-ni də bütöv tapmışam neçə? 9 vurulsun AK. Və sala burdan da ilə AK bərabərdir 1 tapıram. AK-nı 1 tapandan sonra bizə çevrənin radiusunu soruşur axı. Deməli AB bərabərdir 1 + 2 dənə R-ə. AB də 9 idi. 9 bərabərdir 1 + 2 dənə R-ə. Burdan R er də bərabərdir 4-ə. Çevrənin radiusu da burada 4-ə bərabər oldu. Bu da 16-cı məsələmiz idi. Dövrətli məsələmiz 17. Deməli, 17də çoxluqlardır. A çoxluğunun elementləridir 24-ün, B çoxluğu isə 36-nın bölənləridir. Deməli, yazıram A çoxluğu 24-ün bölənləri. 24 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür, 4-ə bölündü. 6-ya bölünür, 8-ə bölünür, bölünür 12-yə bölünür, bir də 24-ə bölündür. B çoxluğu da 36-nın bölənləridir deyirik. B e də yazıram. Yenə 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür, 4-ə bölünür. 5-ə bölünmür, 6-ya bölünür, 9-a bölünür, 12-yə bölünür. Deməli 36, bu da 36 elədir. Bu da 36 eləməkdən ötürü 18-ə bölünür, bir də 36-ya bölünür. Rənglənmiş hissəni elə mətlənin sayını tapın. Rənglənmiş hissə hər içində ortaq olanlardır da. Ortak olanları qeyd eləyim. 1-lə 1, 2-yə 2 3 ile 3, 4 ile 4, 6 ile 6 ve bir tane de burada var. 12 ile 12. 1, 2, 3, 4, 5, 6 tane. Bir tane de sayı. Diagrama əsasen reçlenmiş isen elementlerinin sayını tapın. 1'e bölünür, 2'e de 2'e bölündü, 3'e bölündü, 4'e bölündü, 6'ya bölündü, bir de 12'ye bölündü. Demek oldu bu 1, 2, 3, 4, 5, 6 tane. 6 dənə doğru cavab. 18-ci tapşırıq. K-nın hansı qiymətində parabolasının qrafiki ox ox x oxuna toxunur? Toxunur o deməkdir ki, yəni iki bərabər kökü var və iki bərabər kök olması isə D-sinin 0-a bərabər olmasıdır. Deməli, burada da diskriminantı tapsam 36 - 4k = olmalıdır 0-a. Burdan k də bərabərdir 9-a. K-nın hansı qiymətində deyir 9. Bərabər tərəfli üçbucağın perimetri 36-dır. O 19-cu tapşırıqda P = 36. Onda A bərabər olur. 3-ə bölürəm 12. Orta xəttdə bərabər olur 12-nin yarısına, yəni 6-ya. Orta xəttdə bərabər oldu 6-ya və cavab budur 19-cu tapşırıq. 20. Paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan daxili çarpaz bucaqlardan biri 80 dərəcədir. 20-dir. -də. Daxili çarpazın biri 80-dusa Çarpaz bucaqlar bir-birinə bərabərdir. Di digərdə neçədirsə o da belədir. Burada bir deməli bizim bilməli olduğumuz şərt daxili çarpaz bucaqların bir-birinə bərabər olmasıdır. Hə-saləm. 21. Ədəd oxunda 6 ədədindən 11 vahid məsafədə yerləşən ədədlərin cəmini tapın. Deməli 6-dan 11 vahid sağda yerləşən ədəd 17-dir. 6-dan 11 vahid solda yerləşən ədəd -5-dir. Və 17-ni ilə də -5-i cəmini tapdır. Eləyər cavab 12. Sora növbəti tapşırığı. Bərabərsizliyi həll edin. Burada deməli çoxhədllərin hasilidir. Ona görə də intervallar üsulu ilə həll etməliyik. Birinci çoxhədlimizin kökü olar 3. İkinci çoxhədlinin kökü olar 5. Və burada böyükd olduğuna görə hər ikisini boş dairə ilə dairəliyirəm və bölürəm intervallara. Sınaq nöqtəsi verirəm 6. Məsələn 6 verəndə ikisi də müsbət olur, bura mənfi olur x-nin 3-ün kvadratı olduğuna görə deməli 3-ün sağında neçə alırsa solunda da həmin qiymətləri alır. Belə deməli 2 dənə mənfi, 1 dənə də müsbətimiz var. Bizə deyicək müsbət ədədləri tapın. Müsbət ədədlər də yalnız bura aittir. x daxildir. Deməli 5-in özünü almır. 5 müsbət sonsuzluqla davam eləyir. 22-ci tapşırıq idi. 23. 5 artıcıq ədədin cəmi a-ya bərabərdir deyir. Bu ədədlərdən ən böyüyü, ən böyünü a ilə ifadə edirəm. İndi bu ədədləri bilmirəm mən neçədir. 23. Birincisini götürürəm b. İkincisini götürürəm b + 1. Beş dənə deyir. b + 2. Beş ardıcıl ədədin cütlüm isə bir-bir qalxıram. Bir dənə də b + 4. Buların hamısının cəmi deyir a-ya bərabərdir. İndi mən burdan 5A, 5B daha doğrusu 5B üstüne gel. 5, 5, 10 beraberdir A'ya. Buradan da tapıram ki B üstüne gel. 5'e bölüm, daha doğrusu her tarafı 5'e bölsem. Kalar 2 beraberdir A bölünsün 5. Bize de B üstüne gel 2'ni A böl 5 tapmışsam A B üstüne 4 lazımdır. böyünü deyir. Ona görə də deməli hər tərəfinə bunu 4 əlavə və 2 əlavə eləsəm, b üstə gəl, 2 var idi, b üstə gəl, 4 lazımdır. Bərabərdir a bölünsün 5 üstə gəl, 2 cavabını tapaq. Budur da axırın cədi. Aynən ifadəsi. Sonra çəkdim öbürünü. İki paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan daxili çarpaz bucaqlardan birinin təm böləni qarşı tərəflə 70 dərəcəli bucağa bələ gətirir. Deməli, iki dənə paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınır. Daxili birtərəfli bucaqlardan birinin təm böləni və daxili birtərəfli bucaqlar bunlardır. Birinin təm böləni, bunu tən ortadan bölürəm. Qarşı tərəflə 70 dərəcəli bucağa mələ gətirir. Burdan düşürəm aşağı. Deməli, burada alınır 70 dərəcəli bucaq. İndi bax. 70-dirsə bu. Bu da 70-dir. Niyə? Çünki bundan bu çarpaz bucaqlardır. Vətən bölən olduğuna görə burada 70dir. Daxili bir tərəfli bucaqlardan biri 70 70, -70 140dırsa, deməli burada qaldı 40 dərəcə. İndi bizə nə soruşur? Daxili bir tərəfli bucaqlardan çiyni soruşur. Hə, bura 140, burada 40 ilə 40ı soruşur bizdən. Və salam ilə burdaca həll etmiş olduq. Növbəti məsələdə parallel teoremi verir. İki dən parallel düz xəttlərdə bu halda sens iki dən də düz xəttdir. Deməli, birinci tərəfdəki ağın hissələri nisbəti digər tərəfdəki hissələrin nisbətinə bərabər olmalıdır. Deməli, 9 bölünsün x bərabərdir 12 bölünsün y-ə. Burdan tapıram ki, 9y bərabərdir 12x-ə. Bizə də x+y cəmini soruşur. Deməli, buradan x bərabər ya daha doğrusu 3-ə bölə bilərəm ikisini də. 3'e bölsem alaram ki 3 y beraberdir 4 x y beraberdir 4 k x beraberdir 3 k x plus y de 14 verir demeli x beraberdir 4 k y beraber 3 k belli x plus y de beraberdir 14 kıymetlerin yerine koysam 4 k 3 k bərabərdir 14-ə 7k bərabərdir 14-ə k də bərabərdir 2-yə k-nı tapdım bizdən axırda n x-i soruşur x də bərabərdir 4k-ya 4-ü də 2-yə vururam eləyir 12. Ə e, bağışlayın 8. 4-ü 2-yə vuran da eləyir, də eləyir 8. Fikrimdə bu y-yə tutmuşdum. Və salam bu də belə tapşırıq bu qədər. Növbəti sinifdə görüşərik inşallah.